Həyat yoldaşı sizi qoyub çıxıb gedir? Ha, üç uşağım var. Böyük oğlum 19 yaşındadır. Kızım 17 yaşında. 6 ay var 18 bitməyə. Balaca oğlum da 14 yaşında. Bəs yoldaşınız nə vaxt tərk eləyib sizi? Nə vaxt? Yoldaşım deməli 2019-cu ilin yanvarın 27-si rəsmi olaraq ayrılmışıq. Nəyə görə ayrıldı? Taşdı. 2005-ci il mən elə bir ki getdim əskərmə ehtiyatda olan zabitəm özümdə. 1.7-də Naxçıvanda xidmət eləmişəm zabit kimi. Mən özüm ağır təhsilləm özüm. Kəsəvdə akademiyasını qutarmışam. Nəsə mən getdim apardılar, 5 bacın bir qardaşı yəmdə gecə apardılar məni. 30 yaşında getdim, 2 uşağım var idi. Getdim əskəriyə. Bu bir vaxt zəng elədi ki, 6 ayım qalmışdı gəlməyə. Dedi ki, mən nə bilim, mən burada yola getmir, anam bacım məndən. Gəldi orada, nəsə qutardım əskəri, qayıtdım. Elə o gündən 2005-dən bu yəni, hər gün evdə söz söhbət, nə anamla yola getmir, nə bacımla yola getmir. Mən belə də... Uşaqlar üstü-üstü atıb gedib, yoxsa uşaqlar da aparıb? Yox, indi söhbət edirəm də bunu. Nəsə, 2005-dən bu yəni paşdı, 10 ildən çoxdur da bu söz söhbət belə. Söz söhbət nəyin üstündə olur ki? Nədən baş verirdi, əsas səbəbi bilək. Bir cüzi bir şey yani ayrı münaqişesi olan kimi başlayırdı. Bu nesil bir misal ki, çekin ki biz de aydınlaştıraq da. Cüzi bir şey olmaz Tutaq ki anam deyirdi ki ay bala böyle qabları yuyanda ehtiyat elə, sınmasın, kırılmasın. Böyle şeyler. Yəqin ki çok əsəbləşdirilib ona göre de. Bir 10 il belə keçdi bu söz söhbətinə. Nəsə, siz sonra... bunları 10 il dözdünüz? Ha, dözdüm uşaqları göre. Birden de sonra övladımız oldu, balaca oğlum. Ha, uşaqlara da düzgün baxmadı. Balacası, o böyük oğlum 2 yaşında olanda Sərlən ki, ağrıq elədi, su quyunə suyuna düşdü. Həkimlə zorla onu ölümlə qaytardılar. Bu oğlum ölmüşdü daha elə bir ki. Balaca oğlum yenə 2 yaşında qaynağa qazana düşdü. Baxmıyordu uşaqları düzgün. İndi uşaqlara yiyə dururlar. İkisini aparıblar mənlə aliment almaq məqsədi ilə. Balacası indi qızı da. Ha, indi sizə aliment istəyir. Ha, indi aliment istəyir. Uşaqlar onun yanındadır onda, üçü də. İkisi yox, böyüğü mənim yanındadır. Böyük qızdı yoxsa oğlan? Böyüğü oğlandı 19 yaşında. Hə, o sizin yanınızdadır, yekə kişidir o. Bunlar balacalar da ondan, o yanda. Onu ya, onda ya, gəlib gedirlər da, yəni bacağına köməkliyə eləyirəm. Gəlib gedirlər olmağa onlarla. Ha, nəsə, bir bax daha mən bezim, dedi ki, gedər Bakıya, Bakıya işləməyə nəsə. Siz hansı rayonda yaşayırdınız? Mən Qaxdayım, Qaxdan. Hə, Qaxdayım. Aha. Nəsə, daha mən də bezim, dedim, görün bu nə eləyir. Mənə deyirdi ki, mən bunlarla yaşaya bilmirəm, ananla, bacınla, belə də ki, düzünlə, çörə görsə də səndən yaşayaram. Nəsə, mən o sözünə görə gəldim, Bakıya gəlmək istəməyirdim də. Siz Bakıda yaşayırdınız ki, deyirdi səndən yaşayaram. Yox, mən Bakıda yaşayırdım onu. Bakıya gəldik. Gelib kirayə yaşayırdın Bakıda. Hani kirə tutduq Bakıda, elə bir ki, 2016-da gəldim. Qardaş, ananla, atanla yaşamırdı. Qaxıda kirayə tutub kirayə yaşayırdın. Nə vardı Bakıda? Nəsə işə görə gəldik, nə özün sözü ilə də. Siz iş tapmışdınız. Gəldi burada da yenə həmən işlər mənlə də yol getmədi. Bacısı var burada. Yox, siz iş tapdınız, Bakıya gəldiniz, yoxsa özü istədi Bakıya gəldiniz? Özü istədi, özü. O təklif edib, hə, aydın. Bezdim də bunun əlindən. Nəsə dedim, görün Bakıda neyini, bir vaxt gedim, görün. Bir balaca söz söhbəti olmasın da. Burada da yenə elə, mənlə də yol getmədi axırda. Daha anam da xəstələndi, yorğan döşəyə düşdü. Daha mən də uca baxdım, pis oluram. Uca hələ diyalizə almıyordum onda. Məsələn, mən gedəs oldum rayona. Məsələn, dedim ki, gəlirsən gəl, gəlmirsənsə, yəni mən ərizə verəcəm açığı. Anasına da dedim. Dedi, özü mən tez-tez deyirdi, get özü arvad al, mən nəsə arvad olmaz. Belə şeylər deyirdi tez-tez, münaqişə olan kimi.